ATV Xəbərin xüsusi buraxılışını təqdim edirik. Studiyada Ruslan Həsənovdur. Hər vaxtınız xeyir olsun. Bugün Prezident İlham Əliyev Gəncə şəhərində olub. Dövlət başçısı bir sıra obyektlərin açılışında və təməl qoyma mərasimində iştirak edib. Prezident İlham Əliyev xalqımızın ümummilli lideri Heydər Əliyevin Gəncə şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyaret etdi. Prezident Gəncə Dövlət Dram Teatrının yeni binasının açılışında iştirak etdikdən sonra iki sayılı Gəncə Regional Asan Xidmət Mərkəzinin açılışında etdi. Bununla yanaşı, dövlət başçısı İlham Əliyev Gəncə İdman Sarayında aparılan tikinti işlərinin gedişatı ilə tanış oldu. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Lokomotiv Deposunun açılışında iştirak etdi. Həmçinin Gəncə Memorial Kompleksinin təməlini qoydu. Daha sonra Prezident İlham Əliyev Azərbaycan Dövlət İnformasiya Agentliyinə, Azərtaca, müsahibə edib. Hörmətli tamaşaçılar, Prezident İlham Əliyevin Gəncə şəhərinə səfəri ilə bağlı geniş reportaja sabahki proqramımızda baxa bilərsiniz. Təqdim edəcəklərimiz bunlar idi. Görüşmək ümidilə, salamat qalın.